Salam, necəsiz əziz Instagram dostlarım? Gördüyünüz kimi çəkilişlərimiz gedir. İnşallah maya doğru sürpriz çəkilişin nə olduğunu biləcəksiniz. Nəinki yaxın ölkələr, dünya inanıram ki danışacaq. Maraqlı olmasam zaten izləməzsiniz. Və buradan bəzən o yazırlar ki, ay, xoşunuz gəlmir, ay, bəyənmirik. Bəyənmirsiniz, onda girib niyə izləyirsiniz mənə? Xoşun, bu bəzilərinə aiddir ki, ay, bunu görəndə havalanıram, izləyirsən deyə görürsən də. Xoşun gəlmir, izləmə görmə. Əgər məni sevməsə, həftəli statistikam, baxın, girib çıxanları 292 min. Deməli, 292 min bir həftədə girib məni izləyirsə, həqiqətən də bu sizin mənə qarşı olan sevginizdir. Və də antisimpatiya, simpatiyanın özü də bir sevgidir. Deməli, gizlənmək lazım deyil. Bizdə bu şey var. Xoşu gəlməyən izləməsin. Mən heç kim məcbur eləmirəm. Belə, əziz dostlar, öpürəm hər birinizi. Dəvəsi düdə sözünü deyib. Təşəkkürlər.